Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. İxtişaşlar zamanı həlak olan Qazaxıstan Milli Qvardiyasının əskəri Madiyar Qaysarovun atası ölkə vətəndaşlarına müraciət edib. Konkret az xarici mediyaya istinadən xəbər verir ki, o insanları itiraz və talanları dayandırmağa çağırır. Öz oğlunu dəfn etmək çox çətindir. Mən Qazaq xalqına səslənirəm. İnsanlar sakit olun. Biz uşaqlarımızı, oğlanlarımızı itiririk. Hatırladaq ki, yanvarın 8-də Qazaxıstanın Qaraqandı vilayətində 20 yaşlı Madiyar Qaysarov və həlak olan digər qvardiya əskəri dəfn edilib. BMT-nin məlumatına görə etirazlar zamanı 1000-ə yaxın insan xəsarət alıb. Respublikanın Daxili İşlər Nazirliyi 18 təhlükəsizlik əməkdaşının öldüyü barədə məlumat verib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.